Bakı Telefon Rabitəsi Məhdud Məsuliyyətli Cəmiyyətinin Sabunçu rayonunda yerləşən 4 saylı xidmətlər mərkəzinin ərazisindən rabitə kabelləri kəsilərək naməlum şəraitdə uğurlanıb. Bu barədə Sabunçu rayon polis idarəsi 12-ci polis şöbəsinə məlumat daxil olan kimi dərhal araşdırmalara başlanılıb. Cinayəti törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Bakı şəhər sakini Tariyel Vəliyev saxlanılıb. Araşdırma zamanı onun telefon qovuşağına məxsus dirəklərdən ayrı-ayrı vaxtlarda ümumilikdə 500 metr kabeli oğurladığı müəyyən olunub. Vəliyev oğurladığı kabeli yandıraraq mis salında əlvan metal qəbulu məntəqələrinə satıb. Saxlanılan şəxs barəsində 12-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əməliyyat istintaq tədbirləri isə davam etdirilir.